Şamal rayonunda təşkil olunan yarmarka rəhbərliyi isə deyəsən fermerlərlə dil tapa bilmir. Bu anlaşılmazlığın səbəbini əməkdaşımız Nərgiz Tahirova açıqlayacaq. Oğru verəyəm, sənə vətənimdir. Çörək qazanmayım, mən 3 dənə əskər anasıyam. Gördüyünüz bu səsküyü paytaxtın Yasamal rayonunda həftə sonları təşkil olunan kənd təsərrüfatları məhsullarının yarmarkasına öz məhsullarını gətirən fermerlər qaldırıb. Onların səsküyü yaratmağa səbəb sabah və bir gün təşkil olunan yarmarkaya məhsullarını çıxarmağa icazənin verilməməsidir. Fermerlər deyir ki, səhər saat 10-dan yarmarkanın qapısının önünü kəstiriblər. Amma nə faydası onlara ancaq darvazanın önündə soyuqdan donmaq qalıb. Misal üçün bu şəxs Səliyandan diri quş gətirib satmağa. Amma onun sözlərinə görə diri quşu satmağa ona icazə vermirlər. Baxmayaraq ki, əvvəllər bunu rahatlıqla həyata keçirirdi. Sənədim var, hər şeyim də var. Faksım da vurulub qoymur. Faksı, faksı orada da bilmirsən ki, faksı da olanı çaldım. Səbəb nə? Səbəb deyil, qoymuram. Diri quş olmaz satmağa. Diri quş olmaz, apar öyrək. Kəs diyor başını gətir. Diyor, mən yətər kəsim gətirim onu satmağa. Diyor, mən belə istəyirəm. Birbaşı oradan kompüterlə vurublar bura. Hamı da baba burada nəcinədir. Gürcistanını bıraxır, ölü quşu satır. Bizə diri quşa icazə yoxdur. Arağı gətirib satır, bizə icazə yoxdur. Fermerlərin sözlərinə görə gəldikləri rayonlarından onlara satışa görə xüsusi icazə kağızı verilib. Hətta bu icazə sənədləri yarmarka rəhbərliyi tərəfindən yığılıb. Gəl ki, onlara məhsullarını yerləşdirməyə icazə verilmir ki, verilmir. Maraq doğuran bir məqam da var idi. Misal üçün bu fermerin əlindəki arayışı əsasən o satışa icazə verilən 4 rayona daxil olmayan Cəlilabaddan Yasamal rayonu yarmarkasına yönləndirilib. Hətta bu araşda möhürün olması da diqqət çəkir. Gəlmişəm indi 5-10 manat borç xərc eləyib, mal alıb gətirib satam burada. Məndir yox, sən burada mal sata bilməzsən. Məsələyə aydınlıq gətirmək üçün elə yerindəcə Kənd Təsərrüfatı Nazirliyinin nümayəndəsinə müraciət etdik. Onun sözlərinə görə fermerlər tərtib olunmuş siyahıya əsasən yarmarkada yerləşdirilir. Yasamal rayonunda məhsullarını satmağa icazə yalnız bu siyahıda olan Qusar, Astara, Şabran və Salyanlar olan fermerlərindir. Nümayəndə xüsusi olaraq quş ətinin satışına toxundu. Pomidor, badımcan, quş. Badımcan, quş. Fermerləri, sahibkarları, ailə təsərrüfatından öz məhsullarını gətirən şəxsləri yerləşdirməklə məşğuldur. O ki, qaldı diri quş məsələsinə, kənd təsərrüfatı məhsulları satış yarmarkasında diri quş satılması üçün Yasamal rayonunda elə bir şəraitimiz yoxdur. Hal-hazırda elə bir şərait düzəldə bilməm. Buna görə də biz onlardan xahiş eləmişik ki, tapşırmışıq ki, dəfələrlə deymişik ki, diri quş gətirməsinlər. O quşları kəsib gətirib yarmarkada satsınlar. Hər halda Nazirlik nümayəndəsi yarmarkaya siyahıya əsasən fermerlərin yoxlanılıb buraxılacağını deyir. Biz isə ümid edirik ki, bu soyuqda yarmarkanın qapısının önünü kəsən və həqiqətən alnının təri ilə pulunu qazanan hər bir fermer öz məhsulunu satışa çıxara biləcək.